deməli, ambulans içində dolu insanlar. Digər ambulans, bax burada insanları düşürdür. İnsanları düşürdəcək, baxın. Məntəqələrdən seçiciləri daşıyır. 1-1, bax nömrəsi. 1-1 düşürdür, bax 1-1 düşürdür. Saxlamadı, bizi gördü, o görür. O görür bizi. Va. Qapısı açıq, adamlar düşməlidir, düşürdə bilmir prosta. Qalıb çarəsiz, adamlar düşürtməlidir, hamısı bizə təşvişdədir, bizə baxırlar. Salamun aleyküm. Siz hardan gəlirsiniz belə? Səs verməkdən. Kim aparmışdı sizi? Səs verdiniz. Neçə məntəqə gəzmişsiniz? Bir dənə bura gəlmiş. Hara? Getdiyimiz yer. Getdiyiniz yer, aydın. Hara aparırlarmış bunları? Seçki məntəqəsindən gəlirlər, səs verməkdən gəlirlər. Kim göstərik verib bunları? Mən namizədəm, kim göstərik verib sizə? Sizi kim göndərib? Xəstəsənsən? Səs verməyə... Vallahi eləməzim, səs verməyə aparırlar da maşından bizi. Xəstəxanadan səs verməyə aparırlar, hə? Aydındır. Kimə seç bunları, kimə səs verməyirlər sizə? Mən çəkmək. Yəkər çəkməsində. Mən çəkmək. Kim dedi? Siz gəlin odun deyəsiniz. Abla, məndən nə işim? Mən aşağıdan nə baxdım? Kim dedi? Ağ olsun, kim dedi siz? Kim arı gəlir? Biz o gəlir.